Aslında böyle bir cümleyle veya bir sözle ifade etse 22. yılın en büyük böyle test edişlerden sözü kıymet artımıdır, enflasyonu. Yani doğrudan da 16. yıldan üzeri ilk defa iki rəqəmli enflasyonla karşılaştık ve çok keskin kıymet artımıyla yadda kaldı 22. yıl. Esasen de ərzaq kıymetlerinin çok süratle bağlaşmasına şahid oldu. 30 en çok istehlak olunan ərzaq məhsullarının kıymeti hatta resmi rəqəmlere göre 40% artıb. Yani bu çok ciddi rəqəmlərdir. Düzdür, ümumi inflasiya rəqəmləri rəsmi olarak 14% göstərdir. Ama əhalini en çok narahat edən məhz ərzaq qiymətləridir ki, ərzaq ve dərman qiymətləridir ki, bunlar daha sürətlə bahalaşdı və 22-ci il ancaq çok kəskin bahalaşma etmək olar ki, yadda qaldı. İqtisadi olarak dövlətin apardığı, hökumətin apardığı siyasətdə də bir ciddi dəyişiklik görmədik təəssüf ki, Azərbaycan iqtisadiyyatının əsas aparıcı qüvvəsi yenə neft-qaz sektoru olarak kaldı ve bir de büdcə xərcləmələri olarak kaldı. 2000-ci illərin əvvəllərindən, təqribən 2004-2005-ci ildə böyük neft pulları Azərbaycana daxil olandan sonra Azərbaycan iqtisadiyyatının inkişaf dinamikası ancaq büdcə xərcləmələrinə bağlandı. Yəni büdcədən investisiya layihələri, digər xərcləmələr artdıqca Azərbaycan iqtisadiyyatı da inkişaf edirdi. Həm də özəl biznesə təsir göstərirdi. Çünki istər-istəməz böyük layihələr, infrastruktur layihələri həyata keçirərkən hansısa şirkətlərə subpadriyatçı kimi müəyyən işlər verilirdi, onların tikinti materialları bazarı böyüyürdü, istehsalı artırdı. Yəni indi də eyni sistem, eyni model bugün də davam edir. Bugün də keçən ilin rəsmi rəqəmlərinə baxanda görürük ki, büdcənin formalaşmasında, ümumi daxili məhsulun formalaşmasında yenə neft sektoru əsas aparıcı rol oynadı. Büdcənin formalaşmasında keçən il 50% birbaşa neft fondundan transfer nəzərdə tutulmuşdu və büdcəyə daxil olmaların vergi hissəsinə baxanda görürük ki, ciddi artım var vergilərdən daxil olmalarda və bunu hökumət böyük bir uğur kimi təqdim edir. Amma vergi daxil olmalarının strukturuna baxanda görürük ki, təqribən 2 milyard manata yaxın vəsait məhz neft sektorundan əlavə daxil olub. Çünki neft baha olub, qaz baha olub, neft şirkətləri, o cümlədən SOKAR, o cümlədən Azərbaycanda fəaliyyət göstərən xarici şirkətlər, BP və digər xarici şirkətlər daha çox pul qazanırlar, daha çox gəlir əldə edirlər və gəlir əldə etdiklərinə görə də daha çox vergi verirlər. Və nəticə itibarilə də keçən ilin makroiqtisadi göstəriciləri yenə neft-qaz üzərinə inşa olundu və dövlət büdcəsi hesabına, böyük layihələr hesabına, əsasən də işğaldan azad olunmuş torpaqların bərpasına xərclənən təqribən 3 milyard manata yaxın vəsait oldu. Onun hesabına iqtisadi artımda da müəyyən dinamikanın sürətinin artmasına şahid oldu. Və ümumilikdə götürəndə keçən il 22-ci il yadda qalan məsələlərdən biri də insanların real gəlirlərinin azalması ilə yadda qaldı. Çünki nominal olaraq gəlirlər artdı, orta aylıq əmək haqqı artdı, təqaüdlərdə, maaşlarda müəyyən artım müşahidə olundu. Amma bu nominal artım idi. Real artım onu nəzərdə tutur ki, inflyasiyanı nəzərə almadan hesablanması hesablasaq, görəcəyik ki, real gəlirlər əksinə keçən il Azərbaycanda təqribən rəsmi rəqəmlərə görə təqribən 5-6% yaxın real gəlirlərdə insanların azalıb. Əslində bunun başlanma səbəbi maraqlıdır. Çox təəssüf ki, Azərbaycan tərəfi bu aksiyanın məqsədi və təqdimatını çox zəif həyata keçirdi. Əsasən də beynəlxalq ictimaiyyətdə çox zəif təqdim olundu. Ermənilərin təbliğatı daha önə keçir bəzi məsələlərdə. Başlama səbəbi nə idi? Azərbaycan öz ərazisində, qanuni, konstitusiyon hüququ olan öz ərazisində bəzi yerlərdə monitoring keçirmək istədi. Əsasən də faydalı qazıntıların istehsalı ilə məşğul olan mədənlərdə monitoring keçirmək istədi. Bu bizim tam haqqımız idi Azərbaycan Respublikasının konstitusiyasına görə. Və Rusiyalı dırnaq içində sülh-məramlarla ilkin razılaşma da oldu ki, həmin monitoring qrupu orada fəaliyyət göstərsin. Yeri gəlmişkən, bundan qabaq çox rahat şəkildə Azərbaycan və erməni tərəfi birgə sərtdən ki, soğan barında da belə bir monitorinqlar keçirmişdi, heç bir problem yaşanmamışdı. Amma bu dəfə ermənilər tərəfindən problem yaradıldı. Bardanyan və onun dəstəsi, Xankəndində yaşayan və fəaliyyət göstərən qeyri-qanuni silahlı dəstələr və o qondarma qurumun nümayəndələri Azərbaycan nümayəndə heyətlərini o mədənlərə buraxmadılar. Yəni, səbəb oradan başladı. Bir çox hallarda bu nədənsə unudulur. Ondan sonra Azərbaycan tərəfdə öz ərazisində haqlı olaraq
ekoloji problemleri öne çekerek, bu da çok vacib məqamdır. Ekoloji meseleler dünyada çok belə deyək də, maraqlı mövzulardan biridir, dünyanı maraqlandıran mövzulardan biridir ve bunun təqdimat nöqtəyi nəzərindən yaxşı düşünülmüşdür ki, məhz ekoloji problemleri qabardaraq, Qarabağda, Xankəndi ətrafında fəaliyyət göstərən qeyri-qanuni silahlı qüvvələri və yaxud da qondarma rejimi fəaliyyətini şübhə altına alma, sual altına alma. Yəni ideya olaraq doğru ideyaydı. Amma bunun təqdimatında müəyyən problemlər yaşandı. Azərbaycan tərəfi bunun PR tərəfini, beynəlxalq mediaya çıxış imkanları, fürsətləri nöqtəyi nəzərdən yaxşı işləyə bilmədi. Və nəticə itibarilə də haqlı olduğumuz yerdə haqsız duruma düşmək ehtimalı yarandı. Dünya mediasında Azərbaycanı qınayan materiallara rast gəldi, erməni lobbisi çox ciddi fəaliyyət göstərdi. Və nəticə itibarilə də bir neçə beynəlxalq platformalarda Azərbaycanın əleyhinə ola biləcək müzakirələr açıldı. Düzdür, qərarlar qəbul olunmadı. Bunun özü də pozitiv bir məsələdir ki, Azərbaycan bugünə qədər de facto və de jure ittifaqlar qurub və beynəlxalq müstəvilərdə, o cümlədən BMT olsun, Avropa Şurası olsun, Avropa Parlamenti olsun, daha kəskin qərarların alınmasının qarşısını ala bildi. Amma müzakirələrin özü belə Azərbaycanı sanki haqsız göstərməyə hesablanmışdı. Bu doğru deyildi və mənə elə gəlir ki, bu aksiyanın təqdimatındakı problemləri aradan qaldırmaq mümkün olsa, aksiyanın özü də və oradakı problemlərin qaldırılması da doğru addımdır. Nəticə itibarilə artıq az qala bir aya yaxındır ki, həmin yolda istər-istəməz Azərbaycanın müəyyən nəzarət mexanizmləri yaradılıb və həmin yolla Xankəndi və ətrafındakı qeyri-qanuni silahlı dəstələrə silah yetişi qarşısı alınır, müəyyən yoxlamaların aparılmasına fürsətlər və imkanlar yaranır. Və mənim şəxsən gözləntim ondan ibarətdir ki, bu aksiyanın sonucu həmin yola Azərbaycanın ən azından Rusiya dırnaq içində sövməramları ilə birgə nəzarət mexanizmlərinin yaradılması ilə yekunlaşmalıdır. Ayrıca bizim gömrük keçid məntəqəsi, pasport keçid məntəqəsi, nəzarət buraxılış məntəqəsi olsa lap yaxşı, buna çalışmaq lazımdır. Çünki o bizim ərazimizdir. Amma hətta buna çox ciddi müqavimət də olsa Rusiya tərəfindən əsasən, heç olmasa birgə monitoring qrupunun fəaliyyət göstərməsi üçün, bu fəaliyyət göstərməsi üçün əsaslar yaranmalıdır və bu aksiyanın sonucu olaraq da Azərbaycan o yolda müəyyən nəzarət mexanizmlərinin yaradılmasına nail olmalıdır. Mən açıq biraz başqa cür oxuyuram olayları. Azərbaycanda klan hakimiyyətlər, klanların hakimiyyətlərinə və siyasətə təsirinə 2016-cı ildən demək olar ki, son qoyuldu. Yavaş-yavaş bu fenomen aradan qaldırıldı. Ona qədər, 2016-cı ilə qədər bu aydın məsələ idi ki, klanlar, o cümlədən ilə qərb azərbaycanlılarla, naxçıvanlılar bir yerdə, heç onlar ayrı-ayrı fəaliyyət göstərmirlər, bir yerdə hakimiyyəti dəstəkləyən əsas qüvvə kimi çıxış edirlər və bunun dividendlərini qazanırdılar, necə deyərlər. Vəzifələr olaraq, büdcəyə çıxış imkanları, korrupsiya imkanları, pul qazanma imkanları olaraq geri dönüşü olurdu. Amma 16-cı ildən sonra yavaş-yavaş bu sistemdən idarə edicilər, o CEO-lar, menecerlər sisteminə bir keçid baş verdi və bu haqda biz hətta ilk danışanlardan biriydi 16-17-ci illərdə və nəticə itibarilə indiki sistem artıq o menecerlər sistemidir, klanlar sistemi deyil. Mən düşünmürəm ki, hansısa bir klanın, digər klanın əvəz olunması ilə bağlı hansısa bir proyekt, layihə həyata keçirilir. Amma burada bir önəmli detal ondan ibarətdir ki, Azərbaycan hakimiyyəti ideoloji deyil. Və bu ideoloji boşluğu həmişə klanların dəstəyi əvəz edirdi. Necə deyərlər, regional dəstək əvəz edirdi. Və indiki Azərbaycan hakimiyyətinin ən yumşaq qarnı, ən zəif nöqtəsi də bəs bu ideoloji boşluğun olmasıdır. Əgər klanlar arası sistemə uyğun bir oyun qaydaları, necə deyərlər, dağılırsa yerinə idarə edicilərin, CEO-ların, menecerlərin bir sistemi qurulursa, bunun altı da ideoloji platformu ilə doldurulmalıydı. Ümumiyyətlə, Azərbaycan hakimiyyəti kimdir siyasi olaraq? Nə istəyir? Yəni Azərbaycan partiyası nə istəyir? Onun ideoloji kimliyi nədir? Sağdır, soldur, yaşıldır, göydür, nə rəngdir? Ümumiyyətlə, dünyaya necə baxır? Fraksiyası niyə yoxdur parlamentdə? Niyə qanunvericilik fəaliyyəti ilə məşğul olmur? Yeni Azərbaycan Partiyası. Ümumiyyətlə, partiya kimi fəaliyyət göstərmir demək olar ki. Bütün bu boşluqlar var. Bu ciddi problemdir. Azərbaycan hakimiyyəti üçün də ən böyük problem gələcəkdə məhz bu boşluğun doldurulmasıdır. İndi açığım desək, bu boşluğu dolduran yeganə bir məsələ var. Bu da prezidentin reytingidir, prezidentin nüfuzudur, prezidentin bütün məsələlərin birbaşa müdaxilə imkanlarıdır. Bu
Bu boşluğu hələlik doldurur. Amma bu ideoloji boşluq yerindəcə qalır və bu da ciddi problemlərdən biridir. Mənə elə gəlir ki, Naxçıvanda baş verənlər hadisələrin əsas səbəblərindən biri konstitusiya islahatları ilə yekunlaşmalıdır. Çünki ayrıca unitar bir dövlət olan Azərbaycanda ayrıca bir muxtar respublikalıdır. Muxtar bir dövlətin, hətta Azərbaycan Respublikasının konstitusiyasında Naxçıvan muxtar dövləti ifadəsi də yer alıb. Qalması doğru deyil. Bu, ən azından həm də ona görə doğru deyil ki, bu bir president yaradır və Xankəndi və ətrafında yaşayan erməni əsrli Azərbaycan vətəndaşlarının ən azından bu presidentə uyğun olaraq istəkləri yaradır ki, heç olmasa onlara da həmin statuslar verilsin. Ona görə də bunun məntiqi sonucu mənə elə gəlir ki, muxtariyyətin ləğvi ilə və ölkənin yeni idarəetmə formasının və inzibati ərazi bölgüsünün yaradılması ilə yekunlaşacaq. O ki, qaldı Qərbi Azərbaycanlılar məsələsində. Burada da bir önəmli detal var. Azərbaycan bu işdə çox gecikir. Açığı. Bunun obyektiv səbəbləri də var idi, təbii ki, amma subyektiv səbəbləri daha çox idi. Xatırlayırsınızsa, 98-ci il prezident seçkilərindən öncə həmin Ermənistandan məcburi qaçqın düşən soydaşlarımızın statüsləri verildi. Onlara vətəndaşlıq verildi, seçkilərdə iştirak eləmək üçün imkanlar yaradıldı və təbii ki, onlar da o zaman mərhum prezident Heydər Əliyevə səs verildilər, necə deyərlər. Amma o statüsün ləğvi Azərbaycanlıların və soydaşlarımızın həmin bölgələrə qayıtması imkanlarını, fürsətlərini xeyli daraltdı. Əslində, bu məsələ həmişə masada olmalıdır. Masada olmalıdır ki, necə ola bilər ki, Azərbaycan ərazisində, Xankəndi və ətrafında yaşayan 50 min, 30 min, müxtəlif rəqəmlər səsləndirilir, tutalım 50 min, 60 min olsun, erməni əsilli Azərbaycan vətəndaşlarının hansısa hüquqlarının qorunmasından söhbət gedir, amma rəsmi rəqəmlərə görə, Ermənistanın özünün rəsmi rəqəmlərinə görə 88-89-90-cı illərdə 236 min Azərbaycanlıların, soydaşlarımızın, oradan qovulmuş vətəndaşlarımızın heç bir hüququ yoxdur. Bu, qəbul edilməz bir məsələdir. Ona görə də danışıqlar masasında, hansı ki, indi bu trek yavaşlasa da davam edir, müəyyən təmaslar var Ermənistanla, istənilən müqavilədə bu şərt mütləq yerinə almalıdır ki, Ermənistandan qovulan türklərin, soydaşlarımızın öz dədə-baba torpaqlarına qayıdıb yaşamaq hüququ var. Və bu təsbit olunmalıdır. Mən demirəm ki, həmən ora hamı qayıdacaq, 100 minlərlə insan geri köç eləyəcək. Mən bunun ehtimalını çox aşağı sayıram açığı. Yəni, belə bir romantik əhvalı rüyədən deyiləm, necə deyərlər. Amma bu hüquq təsbit olunmalıdır ki, sabah bu elə bir fürsət, imkan yarananda insanlarımız, vətəndaşlarımız, soydaşlarımız həmin dədə-baba yurtlarına geri qayıtma üçün hüquqi əsas yaransın. Və bu hüquqi əsasın yaradılması üçün indi mənə elə gəlir ki, bu Qərbi Azərbaycan mövzusu, Zəngəzur mövzusu, oradan çıxan ziyalılarla görüş, oradan fikir aydın, fikir öndərləri ilə görüş məsələsi məhz buna hesablanır. Gecikmiş addımdır, təbii ki, amma gecikmiş də olsa istiqamət əgər mən dediyim məsələyə doğrudursa ki, Xankəndi və ətrafında yaşayan erməni əsrli Azərbaycan vətəndaşlarının hansı haqları, hüquqları olacaqsa, Azərbaycanlıların da Ermənistana qayıtmaq və orada yaşamaq hüququ eyni güzgü effekti ilə təsbit olunmalıdır. Əgər müqaviləyə biz bunu sala bilsək, bu Azərbaycan üçün ciddi bir uğur olar. Nəfib Bey, referendum məsələsini dediniz, çox müzakirə olunur son vaxtlar. Bu nə qədər realdır mənim? Hakimiyyət buna ehtiyac edəcəkmi? Məncə nəinki realdır, açıb qaçılmazdır. Çünki ölkədə yığılmış problemlərin köklü və sistemli həlli referendumsuz mümkün deyil. Birincisi, Naxçıvanın statüsü ilə bağlı məsələdir, hansını ki qeyd elədim. İkincisi, inzibati ərazi bölgüsünün və idarəetmə formasının dəyişdirilməsidir. Yəni, Azərbaycanda da prezidentdən tutmuş hamıya qədər icra başçılarından şikayət edirlər. Tuturlar, həbs edirlər, işdən çıxardırlar, amma dəyişən bir şey yoxdur. Çünki sistemin özü zayıdır. Sistemin özü artıq özünü doğrultur. Yəni, icra başçısı institutu kökündən ləğv edilməlidir. Çünki bu Sovetdən qalmış birinci katib funksiyasının yeni adla bərpasından başqa bir şey deyildi. Və bu ləğv ediləndən sonra ölkənin inzibati ərazi bölgüsünə də əlgəzdirilməlidir. Çünki Azərbaycan kimi ərazicə çox böyük olmayan bir ölkədə 80-ə yaxın rayonun olmasına ehtiyac yoxdur. Prezidentin fərmanı oldu keçən 20-ci ilin sonunda inzibati iqtisadi rayonların yaradılması ilə bağlı. 14 iqtisadi rayon yaradılıb, bilirsiniz. Bura həm Şərqi Zəngəzur, Qarabağ və Naxçıvan da daxil yeri gəlmişkən, və bu inzibati ərazi vahidinə çevrilməlidir. Çünki iqtisadi rayon anlayışının bizim konstitusiyada və qanunlarda heç bir hüquqi statusu yoxdur və heç nə anlama gəlmir.
Ama bunlar inzibati arazi vahidine çevrilenden sonra 14 iqtisadi rayonun inzibati arazi vahidi kimi formalaşması, həmin 14 inzibati rayonu prezidentin səlahiyyətli nümayəndəsinin təyin olunması ilə paralel olaraq yerli özünü idarə etdiyi inzibatlar da güclənməlidir. Yəni seçilmiş bələdiyyələr yaranmalıdır, seçilmiş şəhər merləri yaranmalıdır ki, bu həm mərkəzi hökumətin yükünü azaldacaq, həm də idarə etmənin formasını dəyişəcəklər. Təyin olunmuşlar heç vaxt seçilmişlər qədər yaxşı işləyə bilməzlər. Bu dünyada sübut olunmuş bir faktordur. Bundan başqa hakimiyyət bölgüsünün özündə problemlər var. Konstitusiyada problemlər var bizdə. Bunu dəfələrlə biz gündəmə gətirmişik. Yəni, Naxçıvan Konstitusiyasının özündə də problem var. Naxçıvan Konstitusiyasına görə Ali Məclisin sədri həm Naxçıvanı təmsil edən səlahiyyətli nümayəndədir, həm icra hakimiyyətinin başçısıdır, həm də qanunvericilikdə, daha doğrusu məhkəmə hakimlərini təyin edən, təqdimatını keçirən orqandır. Faktiki olaraq o klassik qüvvətlər ayrımı prinsipi çoxuncasında Konstitusiyanın özündə pozulur. Azərbaycan Respublikasının Konstitusiyasında da eyni problem var. Azərbaycan Prezidenti faktiki olaraq həm icra hakimiyyətinin başı sayılır, həm də qanunvericilik hakimiyyətinə, yəni parlamentdə ən çox qanunvericilik təşəbbüsü ilə çıxış eləyən orqandır. 94% qanun var, prezident administrasiyasından gedir. Bundan başqa hakimləri təyin edən və təqdim edən də Azərbaycan Prezidentidir. Faktiki olaraq burada qüvvətlər ayrımı prinsipi pozulub deyə mexanizm işlənir. Qarşılıqlı çəkidüzən vermə, hakimiyyət qollarını normal şəkildə fəaliyyət göstərməsinə sövq edən mexanizm pozulub. Və mənə elə gəlir ki, Azərbaycanda həm sosial-iqtisadi problemlərin, həm hüquqi problemlərin, həm idarə etmə problemlərin çözülməsi üçün, həm də 44 günlük vətən savaşının hərbi qələbəsinin konstitusiyasında ehtifa olunması üçün də konstitusiya referendumu qaçılmazdır və mən bu il 2023-də belə bir referendumun baş tutacağını düşünürəm. Birincisi, bu qanun həddindən artıq mənasız, məntiqsiz bir qanundur. Biz bunun əleyhinə dəfələrlə çıxış elədik, parlament əleyhinə səs verdi, bizim yeganə deputatımız Elkin Qədirdi. Qanunu oxuyanda anlayırsan ki, bu qanunu hansısa MMC-lərin qeydiyyatını düşünən bir şəxs yaradı. Bu siyasi qanun deyil, siyasi partiyalar haqqında qanun deyil. Bu MMC qeydiyyatı haqqında qanundur. Yəni, sənin filan üzvün olmalıdır, filan səhmin olmalıdır, filan yerdə filan iclası belə keçirməlisən, belə sədr seçməlisən. Bu tamamilə qəbul edilməzdir, tamamilə məntiqsiz, mənasız və siyasi partiya məntiqinə, fəlsəfəsinə uyğun olmayan qanundur. Həm də ona görə ki, biz bunu dəfələrlə debatlarda hakimiyyət tərəfinə sübut eləməyə çalışdıq, anlamırlar və yaxud anlamaq istəmirlər. Proporsional seçki sistemi olan ölkələrdə bir cür seçki qanunu olur. Majoritarda bir cür seçki qanunu olur, yəni partiyalar haqqında qanun olur, özür istəyirəm. Partiyalar haqqında qanun həm proporsional və yaxud da majoritar sistemlə tənzimlənir. İndiki yazılmış qanun proporsional sistem üçündür. Amma ölkədə majoritar sistem var. Biz bunu İraq kimi bildirəndə, hətta özləri də anlamadan yap nümayəndələri, hakimiyyət nümayəndələri Çexiyadan, Avstriyadan, Fransadan nümunələr gətirdilər. Biz başa sala bilmirdik ki, onların hamısı proporsional seçki sistemidir. Bu qanun, əgər siz onlara baxıb yazmışsınızsa, elə kökündən məntiqsizlikdir. Proporsional seçki sisteminin məntiqi başqa cürlükdir. Amma majoritar sistem bizdəki sistem. Heç üzv sayı da tələb eləmir məntiqlə. Çünki fərdi qaydada qeydiyyatdan keçirsən namizəd olaraq parlament seçkilərində, fərdi qaydada prezident seçkilərində iştirak edirsən, partiya kimi yox. Bizdə məsələn, proporsional qayda yox, majoritar qayda, indiki majoritar qaydada deputatlığa namizə, partiya adından olanda bəyəm imza toplamağı ləğv edirlər. Yenə gedirsən sən, 500 imza toplayırsan, Mərkəzi Seçki Komissiyasına təqdim edirsən. Yəni, nə üstünlük verir ki, majoritar qaydada partiya mənsubiyyətliyi ki, bu qədər ağır şərtlər qurulsun. Bax, bu məntiqsizliyi davam edir, bu qanun layihəsinin bu məntiqsizliyi dəfələrlə biz tərəfindən dilə gətirdi və biz yeganə siyasi partiya olduq, Real Partiyası ki, Venesiya Komissiyasına rəsmi müraciət göndərdik və mart ayının 11-də bizə ilkin məlumat verildi ki, Venesiya Komissiyasının rəyi olacaq. Hələlik bu qanunu Azərbaycan Respublikasının prezidenti İlham Əliyev imzalamayıb və mən ümid edirəm ki, Venesiya Komissiyasının rəyi olana qədər də imzalamayacaq, geri göndərəcək və Venesiya Komissiyasının rəyi də nəzərə alaraq məntiqli bir qanun layihəsi hazırlanacaq. O ki, qaldı sizin sualının ikinci hissəsində Azərbaycanın reallığını biz bilirik. Bu sistemdə kimi istəsələr qapada bilərlər,
Kimi de istəsələr qeydiyyat ala bilərlər. Yəni bunu qanunla, qaydayla, üzv sayı ilə, hansısa bir nizamnamə ilə, məramnamə ilə heç bir əlaqəsi yoxdur. Ona görə də bu nöqtəyi nəzərdən yenə siyasi iradəyə bağlı olacaq. Kim bağlanacaq, kim fəaliyyət göstərəcək, məhz siyasi iradənin qərarı ilə olacaq. Açıqı məsələn 20-ci ildən bəri siyasi həbslər xeyli azalmışdır. Yəni 20-ci ildə sanki belə bir bizim də azacıq da olsa bunlar olumuz olubsa, necə deyərlər, namutlu bizə. Çünki prezident administrasiyasının siyasi partiyalar və qanunvericilik hakimiyyəti ilə iş üzrə şöbəsi müdürü Ədalət Bəliyevlə görüşdə bir çox təmaslarda mütləq və mütləq bu məsələni həmişə qaldırmışdır. Azərbaycanın siyasi məhbus ayrımından bir dəfəlik qurtulmalıdır. Və doğrudan da xeyli dərəcədə yumuşalmalar baş verdi. 20-ci ildən elə bu ilin sonuna qədər ciddi səsküyə səbəb ola biləcək siyasi həbslər demək olar ki, yığışdırılmışdır. Və bugün baş verən, o cümlədən Bəxtiyar Hacıyevlə və Əvəz Zeynallı ilə baş verən həbs qərarları açığın istədiyim ki, suallar yaradan həbslərdir. Yəni, bir mənalı deyil. Cəmiyyət tərəfindən də bir mənalı qarşılanmır. Amma mənim şəxsi mövqeyim, həm də partiyamızın da mövqeyi olur ki, biz də bunu rəsmi açıqlamalarımızda demişik, insanların fəaliyyətinə görə heç vaxt həbs olunmamalıdır, siyasi fəaliyyətinə görə. Əgər başqa səbəblər varsa, o zaman cinayət məcəlləsinin müvafiq maddəsinə görə həbs edilirlər. Bunu huliqanlıq adı ilə, başqa bir adlarla həbs olunmanın heç bir mənası yoxdur. Əgər hansısa başqa qanun pozuntuları olubsa, onu elan edə bilmirsinizsə, sizinlə danışıb hansısa nələrsə şərtləri yerinə yetirməyən insanlar varsa, bunu imşa eləmək istəmirsinizsə, o zaman günah yenə siyasi hakimiyyətin boynundadır. Ona görə mən ümid edirəm ki, yaxın zamanlarda hamımızın da istəyimiz olur ki, həm Əvəz bəy, həm Bəxtiyar bəy azadlıqda olsun və elə də olacaq. Mən hansısa bir ciddi represiya davasının yaranacağını bu ilə ən azından gözləmirəm. Belə buna ehtiyac da yoxdur və Azərbaycan hakimiyyəti də baxmayın da evolüsiya, təkamül yol keçir. Zaten bu yollardan dəfələrlə istifadə edib, heç nə dəyişmir. 2003-2016-2017-ci ilə qədər ən böyük represiya dalğası yaşandı ölkədə. Siyasi məhbusların sayı onlarla artdı. Siyasi partiya liderləri həbs olundu, jurnalistlər həbs olundu, qeyd nümayəndələri, sədirləri həbs olundu. Nə dəyişdi? Dəyişən heç nə yoxdur, axı problemlər yerindəcə qalır. Yəni, əgər həbs yolu ilə, təzik yolu ilə problemləri həll etməsi mümkün olsaydı, SSR-i dağılmaz. SSR-də səsini çıxardanın hamı həbs edirdi və o boyda ölkə niyə dağılırdı? Deməli, həbslə, təziklə, hansısa bir formada nəzarət mexanizmləri yaratmaqla problemləri həll etmək mümkün deyil.